Ümumiyyətlə, bu ailəninki elə deyəsən, əzəldən gətirməyib. Ölənə qədər onlar bir-birindən küsür oldular. Aybəniz ölməmişdən 48 saat əvvəl qardaşına atmacanı atıb. Elə bir sevinirəm ki, desəm onların nəslini yox edir. Buna daldan 9 bıçaq vurub, başını kəsib, bu 5 adamın heç biri heç nə görməyib. Axşam 6-da aparır, saat 11-10 keçləmiş bizə hay salırlar. Güya ki, bu Aybəniz mənə itqurt yağı yedizdirib. Heç ilə şeyinin arası yoxdur, heç inanmır da. Görün bir insanı bu vəziyyətə qoyarlar mı? Görün, buna nə qədər hesab verirlər. Mən onu sizə göstərəcəm, görün nələr var burada. Sonra 9 bıçaq verib, qorulun buraların. Elə bir ki, işgəncə veriblər buna. Yaş yarımla yetim qalmışdı. Anası onu yetim sağlayıb. 22 yaşında üç uşaq ortalıqda qalıb. Hər vaxtınız xeyr olsun, gəl dərdini danışın, daimi tamaşaçıları, sosial kriminal layihəmiz bugün də görüşünüzə gəldi. Bugün biz Aybəniz xanımın müəmmalı ölümündən danışacağıq. Təxminən elə 50 yaşı noyabr ayında olacaqdı, amma deyəl qədər onun 50 yaşını ona qismət etmədi. Müəmmalı ölüm hadisəsidir, artıq məlumatım var, amma bu qədər də olmaz deyərik təbii ki. Təsəvvür edin, öz qayını tərəfindən, rəsmi olaraq deyilir ki, qayını tərəfindən, özü də ölüm yatağında olan qayını tərəfindən öldürülüb, amma müəmmalı hadisələr çoxdur. Danışacaq, İnstagramdan Amil Xəlil rəsmi hesabında aktivdir. Sizlər də bizə müraciət edə bilərsiniz, gizli qalan cinayət hadisələrini danışa bilərsiniz. Aybəniz xanımı kim öldürüb? Bax, bu sual həqiqətən hər birimizə maraqlıdır. Ekranlara yaxın əyləşin. Bəli, bugün Aybəniz xanımın müəmmalı ölümündən yox, qətlindən danışacaq. İnanılmaz iddialardan, inanılmaz həyat hekayəsindən. Əslində, Aybəniz xanım kimdir? Sualını bir neçə nəfərdən soruşdum. Cavablar isə demək olar ki, eyni idi. Kişi kimi qadın, dürüst qadın, sözünü üzə deyən qadın, mərd, qeyrətli qadın və s. Yəni, sevilən xanımlardan olub. Əslən, Xocalıdan olan Aybəniz xanım elə Xocalda da yaşayıb. Ömrünün qızıl anlarında düşmən gülləsi onun xoşbəxtliyini də paramparça edib. Təsəvvür edin, hələ vətəndəykən atası faciəvi şəkildə dünyasını dəyişir. 1992-ci ilin 26 fevralında ermənilərin Xocalıya hücumu onu iki qat yaralamışdı. Ata-baba torpağından qovulması bir yandan, həm də körpə uşağı qucağında donaraq dünyasını dəyişir. Meşə yolu elə onun ömür yolunu da dondurdu. Bakıya pənah gətirən ailə burada xoşbəxt olmaq üçün çırpınırdı. Amma deyirsən saydığını say, gör fələk nə sayacaq. Bəli, Bakıda bir otaqlı evə sığınan ailənin ağır günləri geridə qalsa da, təəssüf ki, Aybəniz xanımın daha ağır günləri qabaqda imiş. İndi ailənin iddialarını bir-bir eşidəcəksiniz. Ailəni bir sual maraqlandırır. Ömrünə 3 gün qalmış ağır yataq xəstəsi 50 yaşlı qadına 9 bıçaq zərbəsi vuraraq, sonra başını kəsərmi? Suala cavab axtaraq, hadisə 7 ay əvvəl Mehdiabad qəsəbəsində baş verib. Bəli, davam edirik. Aybəniz xanımın müəmmalı ölümündən danışırıq. Bu arada siz də bizə zəng edə bilərsiniz. Müəmmalı cinayət hadisələrinin danışıldığı yeganə məkandı gəldərdini danış. Aybəniz xanımın isə ölümü doğrudan da qəribədir. Ümumiyyətlə, bu ailəninki elə deyəsən, əzəldən gətirməyib. Mən bunun şahidi oldum. Bax, bu, belə deyək, məkanda, bu binada indi göstərəcək yenidən sizə sığınıblar. Xocalı məcburi köçkünlərindəndir. Aybəniz xanımın ölümü bu ailəni sarsıdı. Bir zərbə təbii ki, torpaqlarını itirdikləri üçün, oradan qaçaq düşdükləri üçün, ayaq yalın, belə çarəsiz. Amma bir zərbə də bacılarının, qızının ölümü
onlara zərbə vurdu, sarsıtdı. Səkinə xanım yanımdadır. Səkinə xanım qızının ölümündən danışacaq. Amma mən istəyərdim elə başa düşürük. Allah rəhmət eləsin Səkinə xanım. Çox çətindir. Neçə övladınız olub ümumiyyətlə? Üç. Üçü də qız? Yox, ikisi oğlandı, biri qız. Nə baş verdi? Ümumiyyətlə qaçqın, məcburi köçkünsüz, Xocalıdan belə deyək. Xocalıdanıq, məcburi qaçqınıq. Gəlmişik. Gəldiniz elə burada. Hə, burada, hə, burada, bəli. Uşaqlarınızın adlarını deyək bir daha. Məzahir, Zühra, Aybəniz. Aybəniz. Aybəniz xanım evli idi. Evli idi. Məcburi köçkün kimi gələndə neçə yaşı var idi? Vallahi burası deyə. Hə, olar. Evli idi, hə. Bir uşağı da şahid olub, evli. Neçə yaş var idi? Bir yaş. Bir yaşında. Ermənilərin belə deyək də. Allah rəhmət eləsin. Aybəniz xanım evli idi. Bəs buraya gələndə övladı oldu mu? Hə, oldu. Bir oğlu, bir qız. Bir oğlu, bir oğlu. Nəvələri də var mənim. Hə, var. Nəvəsi var. Aydındır. Yaxşı, necə idi münasibəti sizlərlə, qohum-əqrəbə ilə Aybənizin? Vallah pis deyildi, yaxşı idi, yaxşı idi. Hamı ilə mehriban dolanırdı. Heç bir problemi yox idi. Amma nə isə, Aybəniz onların sirrini bilirdi. İndi danışacaq, danışacaq. Yoldaşı hardan idi, o da Xocalıdan idi? O da bəli, o da eyni kətdə, eyni kətçimizdə. Nə baş verdi? Ümumiyyətlə, hadisəni indi danışaq bir yerdə, bir ana kimi nələri bilirsiniz, nələri eşitmişsiniz. Həmin hadisədən əvvəl gedək bir neçə gün əvvələ. Mübahisələr var idi, kimlə şübhələnirsiniz, hamısını danışacaq. Kimdir günahkar sizə görə? Mən günahkar Tərlandı. Bir də kişinin oğlanlarıdır. Tərlan, yəni o, şübhələnirsiniz ki, Tərlan və onun oğlanları öldürür. Oğlan... Nə idi Aybənizin? Qaynıdır. Qayna. Hə. Əri də var idi də sağda. Hə, hə. Bir yerdə yaşayırlar. Hə, bir yerdə yaşayırlar. Aha. Tərlan onun qayna arvadıdır, yoxsa baldızı? Qayna arvadıdır. Və Fərhad da həmin Tərlanın əri. Fərhad da həmin o Tərlan xanımın əri. Düzdürmü? Hə. Nə baş verdi ümumiyyətlə? Nələr olurdu bunların arasında? Yox, əvvəl nə baş verirdi? Necə idi münasibətləri? Yox, vallahi elə pis deyildilər, amma ləzidilər. Götürürdülər. Belə eləcədi ki, onu əri yaxşı saxlayırdı, onlar da görürdü. Aybənizin əri ona yaxşı baxırdı deyənə, onlar da paxıllıq edirdi. Onlar da paxıllıq edirdi. Xanım kimi saxlayırdı. Danışacaqsınız. Bir qısa danışdım, başa düşdüm. Səbirli olaq. Yaxşı, bir gün nə xəbər aldınız, nə baş verdi? Yəni, mübahisələri konkret göz götürməməzlikdən idi. Hə, göz götürmədi. Göz götürmədi. Yəni, deyirsiniz, yola getmədiyi üçün mənim şübhələndiyim odur? Hə, onlar Tərlandı, onun ailələridir, üç dənə də o Ağdaşdan gələn qızlardır, biri qaynaq. Nə baş verir, qardaşısınız? Ondan iki gün öncə. Qardaşısınız? Bəli, sizə qardaşım, gəldi anam yanımda qaldı, üzr istəyirəm, mənim böyük uşağım keçənlə əməliyyat keçirdi qolunda, sübütə obs xəstəlikdən idi, qurban demişdik. Vaxtı gəldi, göndərdim o rayona qurban kəsməyə, mən qaldım, bacım gəldi bizə, iki gün qaldı, onu qurulayam mənə. Getdiyi günün axşamı, axşam tərəfi idi. O da ağır xəstə idi. Dedi ki, get dək, həkim üçün vaxt qoyub. Fərhad ailələri də bilir, bütün qohum əqrəbi hamısı bilir ki, o insanın üçün yaşamaq imkanı yox idi. Get dək. Dedim, onu mən çox dəymişəm də, yəni 20 il bundan qabaq onu xəstəxanaya mən aparmışam, cərini bir qusanda belə ilə, o çox xəstəlik keçir. Həmin Fərhad. Ha, dedim, gedib deyərəm, amma indi hələ görürsən ki, uşaqlar gəlsin. Buna bir nəfər lazım ki, baxsın. Ha. Ha, dedim, belə heç düzü də belə, o qədər dəymişik belə, yəni... Dedim ki, yəni heç o... Açıq da, yaxşılıq bilən də deyil. 20 ildir mənim qardaşım onu yaşadır, bir köpün yerində deyil. Mənim böyük qardaşım həkimdir. Dedi, olsa da belə elə dedim, yox. Dedi, bilirəm, yaxşı adam deyil. Elə bil ki, Aybənizin ürəyindən xəbər verəm ki, yəni, dedi, bilirəm, pis adamdır. Adətən qayıtdı ki, dedi, bilirəm, yaxşı adam deyil, pis adamdır, mərdəmazardır. Ümumiyyətlə də, əvvəldən də... Bacınız bəli. Bacımı qızın, qardaş uşağına istədilər, qız getmədi, yəni, ədavət aparırdılar. Əvvəldən də var idi, bizdən elə bir gizlədirdilər. Orasını da deyəcəm. Ha. Dedim ki,
Getmedi, xəstə adamdır, əsəbi adamdır. Onsuz da bir gün səhərlikdir. O heç gəlinlərlə dolanmır. Həm Fərhad. O da rəhmətə getdi. O görüşünü. Bəli, o öldü, özü də öldü. O çünki həkimmiş. Hə, həkimmiş o vaxt. Hə. O deyilə belə şeyləndə qayıtdı ki, bilirəm pis adamdır. Onları mən elə sirrim bilirəm ki, Fərhad cənab. Bacınız dedi. Bacım dedi. Elə bir sirrim bilirəm ki, desəm onların nəslini yox eləyər. Pəncərənin ağzında deyən telefonundur. Dedim bacıda bu sirr deyil də, mənə deyilir. Onu de, dedi yox. Lazım deyil. Çox dirəşdim. Bu da inə vurub sakitləşdirib yatırtmışdı anam ki, gördüm səs suya ayılacaq. Üstüm vurmadım. Zəh gəldi, sonra mən çıxdım. Ha. Bugün axşam saat 6-7 vaxtlarında belə danışdıq, dedim bacı, get, uşaqlar gəlsin rayonuna. Mən gələcəm. Mən bilirəm də, bu kuruntu qaldı, bu nə məsələ olur. Heç açığa, heç dərinə də getmədim. Ki, nəyimizə lazım? Dedim, dama bu sürü deyil, ha. Orada pəncərənin ağzında elçisi Fənar var, Gəncədə olur. Əvvəldən bacı kimi olublar. Bir-birlərində çox yaxşı olublar. Və belə bizim yanımızda zəng elədi ki, Fənar, gələrsən Bakıya, sənə deyiləsi çox sözlərim var. Bizim yanımızda onun sözləri. Elə sözlər deyirəm ki, əyəqin altından yer qaçar. Belə də ifadə işlər. Dedi, hə, yaxşı. Yaxşı dedi. Bu axşam getdi, səhər axşam. 48 saat tamam olmamış götürdülər mi? Qaranlıq qalan məqam budur ki, 30 ildir burada qonşuydu. Onlar Mehtabatda ev verildi, köçüldü. Onlar aşağı ki, binada qalırdı, dəmir yol texnikumunda. Fərhad ildə burada stadion yanında. 30 ildə bir-birə gedib gəlirdilər. Bunların belə bir problemi olsa, o vaxtı olardı, yəqin ki. Hər gün bir axşam o gəlirdi, bir axşam o gəlirdi. Qardaşlar da bu nəsə eləyə bilərdi. Nə oldu bu sözü burada mənə dedi, getdi. 48 saat keçmədi. Bacısı qızları Ağdaşdan gəldi, qudası ilə bir yerdə. Gəldi, bacımı evdən götürdü, apardı, getirdi. Axşam 6-da aparır, saat 11-10 keçləmiş bizə hay salırlar. Öldürürlər, gedirlər, ev qalır boş. Polis gəlir, morqa aparmaq momentində yerlərinə xəbər verilir. O da qonşu verilir. Yezləmin də qardaşı Camal. Mənim Yezləmin qardaşı Camal, Muradın qardaşı. Camal da Yasamalda olur. Murad Yasamaldan ora gedir, çıxır, o bilir. Mən bununla, bunun arasında mənə deyilmir. Qardaşım, böyük qardaşım Mehtabatda onunla qonşudur. Arası 500 metr olar. Oradan ona demirlər. Burada demirlər. Yoldaşına demirlər. Oğluna demirlər. Hətta bacım qızı Zeynəb, indi xəstəxanadadır. Deyir ki, zəng elədim Fərhadın qızına ki, anam hanı niyə gəlib çıxmadı? Deyir, mən sənin anana xəbərim yoxdur. Fakt öldürüblər, ha, evdədir. Amma mənim anam pis vəziyyətdədir. Nə vaxt oldu hadisə? İyulun 5-i, axşam. Hə. 7-də evindən çıxdılar. İndi mən bir məsələni yenidən qeyd eləyə tamaşaçılarımız üçün. Yəni, deyir burada bir sirr var. Yəni, qardaş da deyir ki, bu sirri Aybəniz ölməmişdən 48 saat əvvəl qardaşına atmacanı atıb. Deyib ki, mən qaynım arvada haqqında... Qaynım haqqında həmçinin, qaynım haqqında da o ailə haqqında böyük bir sirri bilirəm, desəm yer-yerindən oynayar. Yəni bu cür ifadələr edib və bu hadisə də məhz bu açıqlamadan sonra baş verdiyini deyirlər. Aha, sizə zəng gəlir. Zəng gəlir ki, bəs kim zəng gəlir sizə həmin bacınızın ölümü ilə bağlı? Mən bacım qızına zəng elədim, mənə xəbər gəldi. Mənə əmim oğlu Ağcabədidən. Buna zəng eləyirlər ki, belə bir hadisə var, bilirsən, deyir yox. Nə deyirlər? Yox, ki, əmin qızın... Tacırın qızı Nazimə zəng eləyir, həkimə. Hə. Bunun yaxın eləşirsiniz. Mən qoy danışında, mən dəqiq bilirəm. Mən dəqiq bilirəm, mən orada qonşu olmuşam. Biz mi, tələsməyik. Hə, xalam orada olur, qonşudurlar. Elə həmin gün orada olur. Siz də bacısınız. Mən xalasıyam onu. Saat 6 radələrində həmin Fərhad, bacısı, yoldaşı Tərlanla gəliblər. Tərlan düşüb marketin qabağında gözləyib. Fərhad girdi içəri əsəsə. Canlı şahid mənəm saat 6-da. O insanın adam öldürüb, 9 bıçaq vurub, baş kəsməyə halı yox idi, əsirdir. Canlı şahid mənəm saat 6-da. O insanın adam öldürüb, 9 bıçaq vurub, baş kəsməyə halı yox idi, əsirdir. Fərhadın neçə yaşı var? Fərhadın 65. Vərəm xəstəsi. Nəyi sayılır bir daha deyək? Qaynı. Qaynı, böyük qaynı sayılır. Onun arvadı Tərlan. Onun arvadı Tərlan onunla həmişə ləcidir. Ləc nə mənada işlədir? Qoy mən deyim.
Mən ondan 20 ildir, 30 ildir gələndən mən həmin bax bu Aybənizlə həmişə mən qonşu olmuşam. Onun yoldaşı Bərdədə alver eləyirdi, Göyərt alveri. Kimin yoldaşı? Fərhad. O yerindən danış. Tərlan. Fərhad, Fərhad. Göyərti gətirib Bakıda satırdı. O oradan bir dənə Arzu adında Kəlbəcəri bir gəlini özü ilə götürdü, gəldi mənim bacım qızının evinə. Allahdır ki, mənim yoldaşım Xocalı da, ailəm də, uşağım da ölüb, səni özümə ailə kimi aparıram. Bunu gətdi mənim bacım qızının evinə. Bacım qızı deyir, mən siftə gələndə dedim ki, Fərhad bu kimdir? Dedi ki, bazar yoldaşımdır. Deyir sonra münasibətdən... Amma o da evliymiş, evli, Fərhad o alladıq bunu da. Təzə qaçqın gəlmiş. Təzə qaçqın. Amma o qarının da adını bilirsiniz mi? Bilirəm, tanıyıram, qonşu olmuşam burada üzbəyiz neçə əllərlə, həmin Arzu ilə mən. Gətirir evi, bax bu mərhumənin evinə. Gətir... Gətirir mərhumənin evinə. Mərhumənin evinə gətirir. Gətirir, mərhuma deyir ki, sən bunun nədir? Bu kişilər, bunun Aybənizin yoldaşı Murad da, bu qaynıdır. Da səhər olur, bu dağılıb gedirlər işə, bunlar qalır evdə. Bacım qızı deyir, dedim ki, bu kimdir? Da, nəyə gəlmişsən, sən nətər gətirib? Dirma dedi ki, ailəm uşağım ölüb, Xocalıda. Səni özümə ailə kimi aparmışam. Bacım qızı da deyir ki, yalan deyir, o səni aldadır, onun ailəsi də sağdır, uşağı da sağdır. Çoğlu bir qızı. Çoğlu bir qızı. Bunu da gələndə bu həmin Arzu bu Fərhada deyir. Fərhad da başlayır, babının öz qardaşı Murada deyir, Aybənizin yoldaşına. Ki, sən nətər kişisən ki, sən arvadına ağzına vura bilmirsən da, yəni mənim sirrimi açır deyir buna. Bunu nəsə bir neçə gün evində saxladı. Sonra mənim bacım qızı bunu şeylədi, bu evdən getdi. Bu xanımın gəlməyi ki var ha. Bu xanımın gəlməyini yəqin ki bu Fərhadın qardaşı da, yəni bacınız qızının yoldaşı, Aybənizin yoldaşı da bilirmiş. Bilirdi də. Yəni ona görə deyir ki, sən necə kişisən ki, arvadın mənə qarşı bu cür hərəkət eləyir də, hörmətsizlik eləyir. Böyük qaynıdır da onun. Ona görə o böyük kiçik söhbəti Qarabağ zonasında daha biraz qabarıqda olduğu üçün bunu deyir. Buyurun davam eləyin. Bu söhbətdən sonra nəysə bu bundan sonra aralaşdı. Çoxdan söhbət. Söhbət çoxdan söhbət. Sonra bunun ailəsi bildi ki, bu belə iş görüb, bu gətirib mənim bacım qızın evinə. Bu ondan sonra bununla ləş düşdü ki, elə bildi ki, Tərlan bu Fərhadın yoldaşı. Elə bildi ki, bu elə bunu qəsdən gətirib də bunun üstünə biz deyir də, güya arvad günü kimi gətirib saxlayır. Amma Tembol, mənim bacım qızı onu qovub evdə. Yəni düşünürsünüz, bu bundan, hə. Düşünüblər ki, yəni Tərlan xanım düşünüb ki, Aybəniz bilərəkdən. Bilərəkdən buna yol verib. Ay sağ ol. Birinci, birinci buradan ləş düşdü. Prinsip apardı. Prinsip. İkinci ondan sonra, onun böyük oğlu, adı nədir? Zamiq. Mənim bacım qızı Aybənizin qonşuluğunda qız istədi. Aynur adında. Buna da ata, ana narazı idi. Bu burdan özləri bir-biri istədilər, aldılar. Bundan sonra yenə bunlar bundan prinsip düşdü ki, sən eləmişsən bunu, mənim acığımı eləyirsən. Bax belə deyir, bunu mənim acığımı eləyirsən. Bunu evdən qovdular, gəlinin oğlunu... Kimi evdən qovdular? Həmin Fərhad ilə Tərlan, oğlun gəlinin evindən qovdu, sənətin cırdılar. Almışdı, almışdı. Oğlan özü almışdı, onlar narazı idi. Onu da ailə dağıldığı üçün yıxdılar yenə Aybəniz xanımın üstünə. Yıxdılar Aybənizin üstünə, ailə dağılmadı, oğlan boşlamadı, özü almışdı, saxlayır oğlan, indi də saxlayır. Aybəniz saxladı. Aybəniz saxladı, 7 il. Qız, yenə qız getdi atasının evində. Bu məqamı, bir dəqiqə. Aybəniz xanım ki, belə deyək, o qızı, gəlini 7 il evdə saxladığı üçün bu prinsip biraz da artıb da. Yəni 7 il sən mənim evdən qovduğum gəlini niyə saxlayırsan? Bax, söhbət budur. Yəni, qayın arvadı belə bir iddia səsləndirib. Nə baş verdi? Ondan sonra, bu bunu sənətin cırdı, evdən qovdu, evin oddadı. Mənim bacım, qardaşı, əmsidir da, yoldaşı. Sahab çıxdı, oğlun evində saxladı əmsi. Qız da getdi, atasının evində oldu, düz 7 il. Ona qədər küsül oldular, ölənə qədər onlar quda bir-birlə küsül oldular. Sən deyəm. Ölənə qədər onlar bir-birindən küsül oldular. Bax bu saat o qudalar da hələ öləndə də gəlmədilər, bəlkə öləndən sonra gələ. Yox, onun qudası, qızın atası, gəlinin atasını deyirəm mən. Gəlinin atası ilə küsülüydülər, danışmırdılar. Fərhad bəy rəhmədə gedir. Fərhad bəy rəhmədə gedir. Yəni bunlar küsülü oldu. Küsül oldular, kişi rəhmətə gedənə qədər heç biri o qapını açmadı, heç biri o xəstə oldu, hamı dedi ölür, bütün hamı getdi ona dəydi, onlar getmədi. Bax belə aralarında prinsip oldu. Bax, elə ondan bacım qızında belə prinsiplər yarandı. Sonra bacımın qızın, genə, bax, indi xəstəxanada olan qızı, genə Zeynəbi, genə istədi, maması Zeynəb oğluna, bacım qızı getmədi.
nəvəsi də o ölənin qızı getmədi. Ondan sonra yenə ondan prinsip tutdular ki, Aybəniz xanım sağ olanda yenə onun qızına elçi gəlir. Hə. Kim gəlir? Baldızı. Baldızının qızı. Hansı baldızı? Zeynəb baldızının qızı. O ayrı baldızdır. Yəni o başqa baldızdır. Gəlir, getmədi qızam. Qız getmədi. Ona Tərlan gəl dedilər. Tərlan demədi. Yenə də bunu mənim bacım qızından Fərhadgil tutdu ki, elə bu işi, bunu çevirən hamısı Aybənizdir. Aybəniz Muradı bizim əlimizdən alıb çevirib özünə. Özünə tərsdir, elə də fırlayır. Bax belə. Demək istəyirsiniz ki, bu cür hadisələri məhz Aybənizin üzərinə yıxırdılar, amma Aybəniz xanım, mərhumə xanım sırf bu ailəni belə deyək, bir növ qoruyub da, həm də bu Tərlan xanımla Fərhad bəyin oğlunu qoruyub. İndi gəlini aparıb indi. Fərhad öləndən sonra, mənim bacım qızı öləndən sonra indi həmin gəlini qəbul eləyib, gedib oturub yanında həmin Tərlan. Bizim mərhumdan 3 gün sonra. Mərhumənin qızı Zeynəb hazırda xəstəxanadadır. Övladı ilə bağlı mübarizə aparır. Qısa aradan sonra qaldığımız yerdən danışacağıq. Hadisə günü Aybənizin həmin evdə nə işi var idi, necə gedib, kim gəlib aparıb, bir-bir danışacağıq. Reklamlardan sonra davam edəcəyik. Fikirlərinizi Instagramdan Amil Xəlil səhifəsində son paylaşılan görüntüdə yaza bilərsiniz. Rəsmi hesabımı izləməyi də unutmayın. Qısa ara. Davam edirik. 50 yaşı bu il tamam olacaqdı mərhumə xanımın. Son nəvəsini görmək ona qismət olmadı. Arzuları daha çox idi. Ən böyük arzularından biri bütün analar kimi övladını xoşbəxt görmək idi. Amma nə yazıq ki, əcəl onun arzularını yarımçıq saxladı. Hadisə gününü danışmağa davam edirik. Aybəniz xanımın ölümünü danışaq. Nə baş verdi? Siz nə bilirsiniz? Aybəniz xanım, mən həmin günü evdə oldum. Aybəniz getdim onlara, qonşuyam mən Metabadda onunla. Getdim evə, dedilə sən yaxşı gəlmisən, mənə kömək elə. Mənim də ağdaşdan qonaqlarım gəlir. O da kim dedi? Aybəniz rəhmətə gedən. Baba apar, hə. Getdim ki, həmin qızı evdədir, qızına sistem köçürürlər. Dedi ki, bəs ağdaşdan mənim baldızım qızları gəlir. Bir də onun qaynanası gəlir. Gəlir Fərhad xanımın qızları. Yox. O biri bacının qızı, o biri Raya bacısının qızları Ağdaşdan gəlirlər. Böyük baldızı, dəqiq danışım. Günay, Gülsara, Qiyamət. Rayondan. Gülsara baldızı qızlardır, Qiyamət baldızı qızının qaynanası. Qaynanası, hə. Gülsaranın qaynanası. Gəlir rayondan, dedi ki, bəs mənə kömək elə, gəlirlər, Fərhad ölür, hamı gəlir ondan halallaşmağa, ona dəyməyə. Mən getdim oraya, elə biraz ona kömək elədim, başladı, ev tost oranladı. Ətas düşdə sos pişirdi ki, bəs qonaqlarım gəlir, mənə kömək elə. Mən də bab, indi gördüyün nəvə də oradaydı. Mən nəvəni biraz saxladım, kömək elədim. Bu yücə yeməyi hazırladı. Mən saat 6-da oğlum işdən gəldi. Çıxdım evimə, gedim. Mən gedəndən sonra, yox, Fərhad gəldi. Qabaqca, elə mən kömək eləyəndə buna Fərhad gəldi. Fərhada qapını mən açdım. Fərhad bəy xəstə deyil. Xəstə idi, əsəsə. Taksi ilə gəldi. Düşdü ora. Bəs bu qohumlar gəlmirdi onu ziyarət eləməyə? İndi qohumlar ziyarət əgərdə, bunlar ucaq qurgu quruflar. Bu Fərhad gəldi bura evə, əsəsə, bax belə, əsəsə, taksi ilə gəldi düşdü, yoldaşı marketin qabağında gözlədi, mən bunu görəndə təəccübləndim ki, bu ölür, buna tər gəldi, içəri girdi, ucaq xırıldayır, səs belə, əllər də belə əsir. Mən dedim ki, Fərhad, həmin işə yoxdur, bəs deyirlər nə satsa, dinmədi, tembol demə qulağa da batmışmış, mən bilmirəm. Elə əsəsə gəldi, bacım qızı dedi, gəl, gəl, bəs nəyə gəlmişsən, xeyirdir, heç, elə apteka dərmana gəlmişim. Bacım qızına qayıtdı ki, gəldi, dedi ki, bəs bacım qızlar rayondan gəlir, Fərhad dedi, ölə. Aybəniz xanıma dedi. Aybəniz xanıma, bacım qızlar rayondan gəlir, Tərlana demişəm, sos bişirir, gələr imenni, Tərlan səni gözləyir, uşaqlar da götürüb gələrsən bizə. İmenni, Tərlan, bax, Allahın dostun, əlində bax bellədi, canlı şahidəm. Biri o evi tanıyakam, içərdə o evi... İmenni, bax, əlim bellədi, İmenni, Tərlan səni gözləyir. Bu da dedi ki, hə, yaxşı gəlsin, gətirir. Da saat 6-da bu Fərhad evdən əsəsə, bax, qonşular görüb, zatdan belə tuta-tuta çıxırmış. Pləkəni, bax, belə-belə, belə-belə, bax, belə-belə, əsəsə çıxır. İmenni, elə gəliblər ki, qoy bu gəlsin, da, inansın, gəlsin. Bunu da ona nə gəlir? Kim nə bilirdi ki, bu bunu öldürməyə aparsın? Qalman, gedirmi ora?
getdi. Bu çıxdı, getdi. Mən də saat 6-da bu Fərhad evdən çıxandan sonra mən getdim öz evimə. Bunlar saat 7-də elə 7-yə işləmiş gəlirlər bu rayondakı qızlar. Bu bacım qızını götürüb gedirlər Fərhada deməyə. Deyirlər ki, gəlib qalıblar yadımızdan çıxır. İki gün qabaq gəlib qalıblar Yasamalda. Amma həmin gündə qonaq gəlmişdir. Elə həmin günü gəldir, apardılar da. Öldüdüyü günü. Fərhad gəlmişdi. Hə. Əvvəl gəldi, o qızlar gəlmişdi. Hələ gəlməmişdi. Qızlar gəlməmişdi. Ona həmin günü gəldilər. Mən 6-da evdən çıxdım. Fərhad evdən çıxandan sonra mən getdim öz evimə. Çox üzr istəyirəm. Mən buna yenə də açıqlama verim. Deməli bu qızlar ki var, baldızı qızları. 2 gün əvvəl gəliblər. 2 gündən əvvəl gəliblər Bakıya. Amma Aybəniz gilin evinə həmin günü gəliblər. Həmin gün o Fərhad bəy ki gəlib deyir, gəl gedək, axşam sizi gözləyirəm. Bax həmin günü gəliblər. Yenə də eyni şey sayılır da, yəni. Heç bir saat çəkmədi. Fərhad çıxdı. 6-da Fərhad çıxdı. 7 olmamışda qızlar onu evindən götürüb apardı, Fərhadın evini döldürdülər. Gediblər, nə baş verib orada? Gediblər evə, orada hamı sözünün külər olub da. Bizdən heç kəs birdən Aybənizdə onu döldürüblər. Aparıblar evə, güya ki bunlar oturub yemək yeyiblər. Güya Fərhad buna deyib ki, çıx sahadın daşın dəyir. Bir otaqlı evdə, 5 nəfərin içində. Kuxnuda oturublar, yemək yeyiblər. Güya ki Fərhad buna sahad daşı dəyişdirmək adı ilə buna daldan 9 bıçaq vurub, başın kəsib, bu 5 adamın heç biri heç nə görmüyüb. Evin içində, bir otaqlı evdə. Güya ki Fərhad buna sahad daşı dəyişdirmək adı ilə buna daldan 9 bıçaq vurub, başın kəsib, bu 5 adamın heç biri heç nə görmüyüb. Evin içində şəxs. Evin içində, bir otaqlı evdə. Bax, başını kəsib ki, bunu Fərhad etiraf edib ölməyib. Yox, Fərhad onu harada etib? Fərhad. Ölüydü. Dərman atmağa o qabiliyyət yox idi. Nə dedilər? Bax, polis gəlib hadisə yerinə. Bəs bunlar harda olub? Bax, bu ailələr. Bax, bu ailələr. İndi bir ikisinin səs yazması var. Onu da sizə verər, araşdırarsınız. Bunlar deyir ki, biz heç nə görmədik. İndi o qiyamətin səs yazması var indi əlimizdə. Kim yazıb onu? Özümüz yazdırmışıq. Hamısı gediblər də köm oturublar kuklada. Güya yemək yeyiblər. Güya uşaq gəlinin birinin qucağında uşaq varmış. Güya uşaq ağlayıb. Bunlar düşüb həyətə. Güya bu iki qızlar. Amma qiyamətinə Tərlan içəridəymiş, evdəymiş. Bir dəfə deyir ki, zat da üzləşmədə. Bir dəfə deyir ki, elə Aybəniz bir dəfə gördüm, əlim bellədi ki, o öldüm. Bir dəfə o söz işlədir. İndi o çəkilişi biz zatdan ala bilmirik. Abşeronlan. Abşeronla ala bilmirik biz onu. Mehtabat rayonuna, onların başlığı Abşerona baxır onlar. Müstəntiq gedibmi adı? Müstəntiq gedib. Kimdir müstəntiq? Müstəntiq Faiqdir. Abşeron rayonunun prokurorluğunun müstəntiqidir, baş müstəntiqidir. Bu işi elə düzgün araşdırıb aparmayan elə Faiqdir. Müstəntiqdən narazılıq var, danışacaq, davam eləyəcək. Həmin o Qiyamət xanım oldu da. Qiyamət xanım deyir ki, mən eşitdim ki, dedi ay kürəyim. Qiyamət xanım zatda Abşeronda üzləşmədə deyir ki, bir dəfə deyir ki, dedi ki, Aybəniz ilə əlin atdı ki, oy kürəyim, oy öldüm. Sonra da indi o kadrları biz onlardan ala bilmirik. Oy öldüm deyir. Sonra ikinci dəfə üzləşmədə örgədirlər bir-biri. Deyir ki, mən heç nə görmədim. Tərlan güya yıxıldı bir sutqadan sonra aldı, özüm bilmir. Bu da güya heç nə görmədi. Güya 5 adam. Kim idi? Yaxşı, rəsmi olaraq kim idi? Rəsmi olaraq onları Fərhad o cüzə malikdir. Yox, bir dəqiq, sizə rəsmi olaraq nə deyir? O ailədən eləyib. Güya Fərhad öldü. Bir dəqiqə, sizə nə deyirlər? Bizə deyirlər güya bu 9 bıçağı vuran, başın kəsən o xəstə, vərəm xəstəsi, şəkər xəstəsi, gündə 3 dəfə insult vuran güya Fərhad xəstə, əsirdir, bax belə. Nə üstündə idi? Güya ki, o adın o adı qoyub üstəki həmin Fərhad. Güya ki, bu Aybəniz mənə itqurt yağı yedizdirib, bir də mən xəstə düşmüşəm, bir də mənim qəbul eləmədiyim gəlinim aparıb saxlayıb və ədəbat aparıb. Bir dəqiqə. Yəni iddialar budur ki, indi Fərhad bəy də dünyasını dəyişib danışacaq. İddialar budur ki, Fərhad bəy deyib ki, bu adam mənə əməl edib, cadu edib, mən də ölüm ayağında olanda bunu öldürdüm. Aybəniz xanımın belə bir işləri var idi mi? Gedirdi mi belə bir işləri? Heyr. Hamısı yalandı, bəhanədir. Özlərindən deyirlər. Elçisi var, Zeynəb adına. Elçisi mərhum o kişiyə deyib ki, həmən Fərhada. Deyib ki, güya kişi həməşə ondan tuturdu. Həmən Zeynəbdən tuturdu ki, mənə itqurt yağı verən Zeynəbdir. Elti Zeynəb. O elti Zeynəb da gedib bir ay ondan qabaq kişinin güya evinə deyib ki, mən sənə itqurt yağı zat verməmişəm. Güya Aybəniz deyirdi. Amma bu işi eləyən şəxsi
pullar quruluşdurulub. Baldız Zeynəb da bunun sifarişçisi birinci. Bu bədbaxtdır. O kızına oğlu verilməyə. Aybənizin kızın onun oğluna verilmədi. Ondan neçə əl o qapıya gəlmirdilər. Qaynanası Aybənizi danışdırmırdı. Hamısı onun üstünə, o kızın üstünə küsülü qalmışdılar. Heç biri onu danışdırmırdı. Bunu özləri şəxsi prinsiplə apardılar. Qrupa boy şəklinəcə aparıb öldürüblər. Yəni baxın. İnsanı görün. Bu vəziyyətə qoyarlarım. Anası qardaş onu görə bilmir. Amma mən gedirəm bunun dağınıza. Nə olar? Görün bir insanı bu vəziyyətə qoyarlar mı? Görün bunu nə gedir hesab verirlər. Mən onu sizə göstərəcəm. Görün nələr var burada. Biz bizim adamımızı bu vəzən öldürələr. Cinayətkarlar çöldə gezer. Qaydırlar da bizə deyirlər ki, yaxşı eləmişik. Biz bizim o vəzən 50 yaşında qadınımızı. Ayın 17, noyabrın 17 saat gün oldu. 50 yaşı tamam oldu. Biz bunu bu vəziyyətə qoyub, bizim müstəntiq prokuror, heç kəs bunu düzgün araşdırma, çıxartmırlar ortaya. Yalandan atırlar xəstək kişinin üstünə. Amma vaxtı ki, qonşular da görüb, çəkiliş deyilən var mı girib görür ki, bunlar eləyib bunu. Amma bizə qadırları vermirlər, üstəşilən qadırı da vermirlər. Bizə deyir, mən bunu öldürmüşəm, gedə ağır cinayətlərdə bunu qaldırsınlar. Ah, bunu Allah götürür. Mən bu Xocalıda zülümü görmüşdüm. Bizə bu zülümü Fərhadın qovum, qardaşı, balaları, oğlu, gəlini, kızı, kalbatısı, kızları kollektivini. Bizim qadınımızı aparıb evindən satışılayınır. Evindən aparan cinayətkardır. Bunu görmürlər. Bunu yani bunları görmür yani. Bunlar hamısı bak burada bir iş hadisə baş versin uzaq olsun. Bir otaqlı evdə durun məhkəməsə nəsə əl qaldırın. Yarın 5 nəfər siz bunu görmürsünüz. Biz bunu batırmaq olar. Otağın içində. Bir otağın içində qapısı yox, bir şey yox. Özdə həmin evlərin içində 8 dənə qapı bir yerdə dövlət verdiyi evdir. Bu cinayətkarlar cəzasını alsın. Bəlkə bağına yataq xəstəsidir, dincəlsin, rahatçılıq tapsın. Bu dar yerdə dərd çəkir. Bu nə olar? Qurban olum sizə, nə olar bu cinayətkarlar tapın. Dəhşətdir, yenə də deyək, hörmətli tamaşaçılarımız, doğrudan da dəhşətdir. İndi hələ o Fərhad bəyin ölümü də var. Baxın, yenə də deyim, iddiaları belə olub ki, görünən o da bəlkə də, baxın, bəlkə də bilmək olmaz. Bəlkə o kişini öyrədiblər ki, səni bu yatağa salan demirik, baballar öz boynuna. Öyle belki doğrudan da bir dəqiqə belki de indi ana deyir ki tamam o öldürüb ama bunu öldürməyə belə gətirib çıxardan insanlar da var. Yani baxın məsələ onunla ibarətdir ki ola bilsin elə ona deyiblər ki səni bu səni bu yatağa salan da Aybənizdir. Sənə əməl ediblər, cadu ediblər. Məhz buna görə sən ölüm ayağındasan. O da ölüm ayağında qisasını alıb. Amma bu ailənin tək istəyi bu işi quranlar, bu cinayətkar dəstənin tapılmasıdır. Bu da o göz qabağındadır. İddialar belədir ki, göz qabağındadır. Niyə göz yumulur? Niyə bəzi müstəntiqlər, niyə bəzi adiyyəti qurumlar göz yumur? Bu məsələ dəhşətli, dəhşət. Səbirli ol, səbirli ol, danışacaq. Beytabat cəmaatı bilir ki, o insan o gecə malik öldürdü ki, o onu öldürdü. Bayram amir mənim, sizə yaxşı kömək edirsiniz, hamısı kömək edirsiniz, nə olar, qurban olun sizə. Cinayətkarlar cəzasını alsın, nə olar. Üzülüm çəkir, əziyyət çəkir, 4 ayda götürüb aparıb ağır cinayətlərə verib, yenə də orada müstəntiq qorxan var, o da bizim başımıza aldı. Şəhid anasına kömək eləyin ki, bu cinayətkarlar hər kəs o cəzasını alsın ki, bəlkə ana rahatçılıq tapar. Allah haqqı mənim yoldaşım infak keçir bu bədbaxtın dərdindən. Zülüm çəkir, Quran haqqı bir budur, bir mənim üçün düşmüşün çöllərə, bu çıxa bilmir, heç kəs gedə bilmir. Fərhadın ölümünü də danışaq biz, elə siz Fərhadın ölümündən danışaq. Bu hadisədən nə zaman sonra Fərhad dünyasını dəyişir? Mən bir daha deyirəm, mən belə zənn edirəm ki, yenə də deyim, təkrar kimi çıxmasın. Elə onu birləşib bəlkə də, yenə deyirəm, iddiadır bu. Deyiblər səni bu yatağa salan elə Aybənizdir falan, sən də qisasını al. O insanlar da ölüm ayağında hər şeyə əl atırlar. Yəni bu belə bir şey ola bilər. Bəs sizə hansı ehtimalları qoydular? Bax, hadisə günü Fərhad tutuldu mu? Xeyr, apardılar xəstəxanaya. Fərhad, qoyun məni. Fərhad hadisəni törədəndən sonra, Fərhad törədməyib, ha. Mən %100 əminəm. Oğlu əli qanlı, qoyun deməli hamının, heç. Hamının dostu, tanışı var da, qıraqda tanışı da. Mən de olan məlumatlara görə, prosteşi risk edib, çıxıb deyə bilmək. Çünki niyə? Afik də, Zamik də, Meytabat da, demişəm də, deyərəm də, üzlərinə də deyirəm. Məşğuldular, əhatələri genişdir, imkanları yaxşıdır. Mən birinə sual verdim, köhnədən tanıyam. Dedi, qardaş, bacını aparıb evdə öldürüb tutura bilmirsən. Mən deyirəm, mənim də balam öldürəm. Dedilər Fərhadını, bax, rəsmi olaraq dedilər Fərhadını. Bəli. Hə, güya Fərhadını. Fərhad
yataq xəstəsi olduğu üçün həkimdən də kağızı vardı. Həkim ona 3 gün, 4 gün vaxt qoymuşdu. Mən onun kadranına mən baxmışam, kriminalistə, yəni prokurorluq damızın görmüşəm. Güya kişi özünə bıçaq vurubdu. Necə üstə gəl ki şəkili var, bax belə xətləri var. Güya özünə 7 dənə də bıçaq vurub, güya Fərhad onun üçün ölüb. Bir dənə bıçaq bir balaca üzü bilir ki, yəni bıçaq vurub. Bıçağı kim vurub ki onu? Fərhad güya özünə də vurubdu. Bədbaxtı öldürəndən sonra güya burada özünə neçə dənə güya bıçaq qoyub. Amma bıçaq yerdə ölür. Ya balaca üstə gəl şeylərdi. Yəni bizim özümüzünkilər də xəstəxanada gedib belə çəkib götürüblər yəni. Atırlar ki, güya bıçaq vurduğuna görə qanaxma verir. Xeyr. Am Fərhad qan qusurdu. Hamı da bilir. Bax şəxsi dedikləri kadrlarda var. Abşeronla üzləşilən, üzləşməli sentyabrın 12-sində üzləşmişik. Faiqin yanına müstəntiq Faiq üzləşməli. O diski bizə vermir. Ağır cinayətə vermir. Öt basdırır. Diski ala bilmirsiniz Faiq bəydən. Biz Daxili İşlər Nazirliyinə də müraciət eləyərik bununla bağlı. Biz orada açdıq cinayət işini, Namil müəllim. Qızım biri qayıtdı ki, qızım biri qayıtdı, Gülsara qayıtdı ki. Hə, mən bir dəfə getmişdim. Mən bir dəfə getmişdim. Tanımırmış, onun üçün Aybəniz apardı. Ətraflı, orada mən zatımda da qeyd eləmişəm. Mən üç yerdə zat vermişəm. Dayım zəng elədi. Mamam Zeynəb. Mamam Zeynəb, qız dedi. Bizdə Zeynəblər 4 dənədir. Gəlin, 2 dənə gəlin Zeynəb var. Baldız Zeynəb var, mama Zeynəb var. Mamam Zeynəb dedi ki, Fərhad ölür. Gedin, heç olmasa, hə, bibim Zeynəb. Gedin deyin. Dayısına zəng edib güya. Gələcək sizə, sizdən apararsın. Halbuki o evdən ora bir 5-600 metr var. Amma avtobusun axırıncı stolovkası Fərhadın düz qapısının ağzıdır. Buradan düşüb. 2 dənə yekə su qaynar, körpə uşaqla. Niyə imminli gəlirlər, dönürlər Aybənizgilə? Aybəniz oradan onları aparır. Niyə elə oradan dönmürlər ora? Piyada yol. İndi... Yaxşı, indi söhbətimiz eləyəcək. Fərhad boynunu alıb mı polislərə bir səhər? Bilmirik, bizə heç nə demirlər. Bizə heç nə demirlər. Məhkəmənin qətnaməsi yoxdur əlinizdə. Yox, hələ yoxdur. Məhkəmə hələ eləməyib. Amil müəllim. Nə elə gör dayıdırlar. Gəl, gəl, gəl. 5 fevralın 5-i 7 ayı tamam olur. Bizi süründürürlər də. Fərhada həkim dispanserdə kağızı var. Onu həkimlə araşdıra bilsəniz, bilərsiniz. Həkim ona 3 gün vaxt qoymuşdu. Qan qusurdu. 20 ildir vərəm xəstəsi idi. Navje sistemi zadı həkim töhmüşdü, çəkmişdi. Hə, kağızları var. Onu xəstəxanada. İndi rəsmi olaraq dedilər ki, Fərhad öldü. İndi biz bilmirik, heç bizə demirlər, heç onu da biz nağdı bilmirik. Hamı var xəstə kişinin üstünə, ekspertiza düzgün rəy verməyib. Verib ki, ekspertiza. Ekspertiza yalandan rəy verib. Adicə bir insan kadın-kadınla öpüşüb görüşəndə onun paltarının o tükü deyir də, izi deyir. Mən belə deyim, bunlar çox danışa bilmir. Bu işin dalınca ən çox gedən mənəm. Onu da çıxartmayıb. Bədbaxtın ödününə 2 dənə daş olub. O daş düşən deyil, əməliyyatsız. Amma ekspertiza verir ki, qatılaşmadır. Yəni, ekspertiza da düzgün rəy verməyib. Hamısı bu işi planlaşdırıb. Yəni, bununla, düşmən. Orada da, kırdalanda. Kim götürüb? Ekspert. 3 dənə bıçaq. Qanlı bıçaq. 3 qanlı bıçağın deyil göğsündə bu işlədir. Necə? 3 dənə bıçaq, qanlı bıçaq. Gör, 3 bıçaqda bu bir adam. Görə-görə gəlirik. Bir nəfər 3 dənə bıçaqla o boyda hərəkət edə bilər. Bir xəstə. Bir insan stoldan ayağa qalxıb qaynına salam verə bilmir. İnsulini 2 doza vurub ki, gəlib Aybəniz bazım gələ. Pləkənlə tutasın. Öz qohumları var. Deyib Fərhad, kömək eləyim sənə, deyib yox. Mən getim danışdırdım. Yox, özüm... Amma siz dediniz ki, biraz əvvəl oğlanlarından da şübhələnirsiniz. Balaca oğlu Afiqib Evlilik kişidadamdır, evladamdır. Üstü qanlı, üstü əlizü, qollu, həyətdə bacısı, zita su tökülmüyür. Qoşun ötüb yıxılıb, bir qonşu orada su tökülmüyür. Bəlkə Aybəniz xanıma kömək eləmək istəyən də yıxılıb. Yox, yox, Aybəniz xanımı, əgər tək bir insan bunu öldürsəydi, mən o qadrlara baxmışam. O bir otaqda bir nəfər onu vursaydı məsələsi, o harasa qaçardı, o qan izi yayılardı. Birinci kürəyindən vurublar, bunları görmüyor onları qadrları, mən hamısını görmüşəm. Sonra 9 bıçaq verib, qorunun buralarını, elə bir ki, işgəncə veriblər buna. Oldu da elə divanın qarşısında, seni orada döldürüblər, başının orada görüblər, ölmür. Sonra başın gəlsin, niyə ki o qabaqçadan vurulan bıçaqların yeri necə qaralmışdı. Sonra qıpqırmızı ax köpülər, yəni bunlar onu görməyəm, mən görmüşəm, Səs ki olmayıb, qonşular eşidir. Dözə bilmə, hamı dəyişidirdir. Hamı dəyişidir. 70 yaşında bir qadına girib görüb, ayaqları qan içində baxıb, dəsmalını götürüblər. Hamı da görüb, onu çıxırdısın. Ayağın belə qov, ayağın belə aşağına da görüb. Çəkərlə var, amma qorxusundan heç kəs deyə bilmir ki, öz qardaşınlardan gətirib, öldürən bizi öldürür. Oğlanlar hədəlir, polislər hədəlir.
Koymurlar peşinizdə atıla. Çox zülüm veriblər, əzab veriblər. İşkəncə ilə öldürüblər onu. Ona nə zülümlər veriblər ki, cansız bir qadın idi. O heç kəs nəniş olan döldü, o ilə yetim idi. Yaş yarımdan yetim qalmışdı. Anası onu yetim sağlayıb. 22 yaşında üç uşaq ortalıqda qalıb baltısının. Vicdansız insanlar bir qadına belə zülüm verərmi? Öldürürdü, öldürürdü. Niyə başın kəsirdilər? Bu nə qisas idi? Neyi nədilər ona? Onların ağır bir işini, onların mən bilirəm, eşitmişəm. Onlar ağır bir cinayətin, bədbaxt onu sirlərin. Görüb onun üçün aradan qaldırıb. Yenə də deyək ki, iddia budur ki, Aybəniz onların sirrini bilirdik. Bəs yaxşı, indi oğlanları, qızı var idi mi Tərlan xanımın? Və yaxud da Tərlan xanım özü nə deyir bu hadisə ilə bağlı? Heç nə deyək. Mən Tərlanla iki dəfə üzləşmişəm, mən iki dəfə. Güya ki, ürəyə gedibdi. Güya ürəyə gedibdi, bir sütkadan sonra alıb. Amma indi səs yazması var, indi onu qoy verərik, baxarsınız. Səs yazmasında qiyamət deyir ki, hə, düşdü aşağı, Tərlan da aşağıda oturmuşdu, qonşu bizə su gətirdi. Bina evi deyil. Bina evidir, ikinci mərtəbədir. Yay ayları olub. Yay ayı. Yay ayı. Bəs bu ölüm işi, niyə atası bu addım atıb, uşaqlar nə deyir? Demirlər. Heç biri heç nə demir. Hamısı deyir, heç nə bilmirik. Heç nə bilmirik. İşlədənlər durur qıraqda, biz aparırlar, o cinayət işlədənlər biz üzdəşirik. Cinayətkarlar özləri bir-birən üzdəşməlidir ki, kim var idi, kim yox idi. Müstəntiqlər biz aparır, cinayətkarı gətirir, biz aparır, biz onunla üzdəşirik. Heylə üzdəşmə, olar mı yani? Deyirsiniz, hamı yığışsın, bir yerdə müzakirə edək. Cinayətkarlar özləri bir yerdə olmaq üçün, mən var, biz var, elə qol, biz bir iş aparmırlar. Yəni, uşaqlar da deyir ki, bizim xəbərimiz yoxdur. Bəs heç bir atmaca atmırlar ki, atam nəyin qisasını alıb. Demirlər, bəlkə deyirlər açıq deyək də. Yox, bizə demirlər, desələr bilmir. Hamısı deyir, bilmirik. Baxın, indi belə bir hal var da, indi bacı buradadır, üzünü görsəm, üzünü istəmir görsəsin, xaladır, qardaşdır. Bunlar, bu ailənin də digər istəyi, təbii ki, birinci istəyi normal araşdırma. Əvvəla məhkəmə olmayıb, qəribədir, niyə olmayıb, amma 3 il ərzində bu istintak gedir. İnşallah, inşallah, haqq, ədalət öz yerini tapacaq. Biz sadəcə göstəririk, iddialar sizə aiddir. Amma bir məsələ var, deyirlər ki, yaxşı, çıxsınlar ortaya, desinlər üzr istəyərək deyəcəm bu ifadəni. Adətən bilirik də baş kəsmə falan. Desinlər bacımız əxlaqsızlıq edib. Biz də deyək ki, bacım əxlaqsızdır, sübut eləsinlər. Desinlər ki, bacım, məsələn, bizi söyüyüb, bizdə oğurluq edib, biz də rahatlaşaq. Ələ bir sözləri var, bilmirəm. Bu da ki, görünən oldu bəzən, yenə də deyirəm, mən ümumi olaraq deyirəm, kim sözü üzərinə götürür, götürsün. Bəzən də kimlərsə, kimisə öyrədir ki, nə soruşsalar denən bilmirəm, nə dedilər denən bilmirəm. Elə ən yaxşısı budur, bilmirəm. Amma onları aparıb, yaxşı sıxıb, belə deyək, bir sıxıb, bir ifadələrini alsaydılar, o zaman adi bir oğurluq hadisəsinin üstünü 2 günə açırlar, 3 günə açırlar. Amma niyə, baxın, bəzi müstəntiqlər də bu addımı atır. Amma vallahi, billahi, geç-tez bu haqq hesablar çıxacaq ortaya. Daxil İşlər Naziri, cənab nazirimiz Vilayət Eyvazov şəxsən, bax, bu cür səhlənkar addımlar atanları son zamanlar görürük. Necə addımlar atırlar, necə onları cəzalandırır. Deyir, ailənin tək istəyi hətta cənab nazir Vilayət Eyvazovla da görüşməkdir, artıq məktublar da yazıblar, inşallah görüşərlər. Baxın, yenə də deyirik, mən indi geriyə doğru oturum, Xocalıdan məcburi köçkün var, anadır, yenə də deyirik, ikinci zərbəsidir. Mən istəyərdim, elə o da, bax, bu cinayət işinin araşdırılması üçün bir səslənsin adiyyatı qurumlara. Mən balamın qanın açılmanı istəyirəm. Yəni, siz ki, bu iş araşdırılsın? Araşdırılsın, açılsın. Lazım olsa, məni də aparıb danışdırsın. Mən də paralar gedərəm. Bir dənə söz soruşum Səkinə xala. Bax, bu əvvəla getdiyi bu cadu əməl işi. Bax, açıq deyək də, Aybənizin o cür işləri var idi mi? Yox, yox. Eşlərsiz bir an. Yox, yox, heç elə şeyinin arası yox. Heç inanmır da. Əxlaqı haqqında nəsə eşitmişsiniz mailə olaraq? Yox, heç nə, heç qonşudan da xəbər alır. Yəni, deyirsiniz ki, qisasdır, yəni 7 ay onun gəlinini saxladı, o sir, bu sir? Hə, hə, bala qısaca eləyiblər, öz deyiləyən Tərlandı, bir də o üç arvat gəlib, evinlə şaşalayını aparıb öldürür. Mən onu istəyirəm. Ola bilməsin ki, bu Fərhad bəy açıqlama verməsin. Sizə demirlər. Demirlər, heç nə dəyişməmsiniz? Heç nə dəyişməmsiniz? Açıqlaması oluşub ki, mənə etkurt yağı yedirdik. Hə də bunu deyirlər. Hə, bunu deyirlər. Yəni, nə deyir konkret? Konkret bizə elədir. Fahid müəllimlə, mən özümü zahat verəndə, 6 saat o Fahid müəllimlə mənə zahat verir.
sual edin. Dedim ki, axırsın, bəli, Abşeron müstəntiqinə. Dedi ki, elə dil cavabı, dedi, so yazı yazmağa da, yəni yazı yazarsın, orada polis var, Şuşalı. Dedi, mən onu yerdən ət kimi götürdüm, Moysaldam öldürəsi də insan böyür. Faik bəy demişdi. Orada polis var, mehtəbat polislərindən, açıq edir, adı yadımdan çıxdı. Günü bugündür, o gəlif Rubov Remiyyə zahatını verə bilər. Mehtəbatın rəisinin mağdur, Elçin Məlim. Elçin Məlim, Elçin Məlim. Belə bir kəlmə deyirdi ki, mənə o vaxt yutuqluyağı yedirdi, fiyan buna görə eləmişəm. Bu da təbii ki, bir başarılıcı bir versiyadır. Bu inandırıcı bir şey deyil. Yutuqluyağı ilə nə heç kim öləsi deyil, nə heç kim xəstə olmur. Bu bəhanədir. Bizə də sırf qaranlıq qalan budur ki, niyə eləyiblər? Mən ya bilirəm ki, bunu kütləvi şəkildə deyiblər, kolleq. Bunlar hamısı da bilir. Bu qohum əqrəbi hamısı bilir. Nəyin qısasıdır bilmirəm. Açsınlar, qoysunlar. Üzr istəyirəm ifadəmə görə. Əxlaqsızdır desin, əxlaqsızdır. Oğrudur desin, oğrudur. Nə vaxtsa bir zərbə vurur desin, bunu görə. Axır ki, bir nəticə bizə versinlər, biz də işimizi bilək. Mən keçən dəfə ağır cinayətlərdə Orxan müəllimə bir iki sual verdim, qaldı ki, bununla nə demək istəyir? Dedim, çox hamıdır gözünə görə, mənim 50 yaşım tamam. Dünya görüşüm var, keçmiş döyüşçüyəm, mən bilirəm nədir, nədir. Nə məsələdir, məqsəd nədir? Mən hətta öz yerləmi də dirədim. Bacımın yoldaşı, qardaş sənin, bacı sənin. Dirə, aç, bunu mənə izah elə. Bacının yoldaşı nə dedi? Buna da deyir, heç nə bilmirəm. Bilmirəm, o da deyir. İli münasibəti necədir qardaş? Heç biri heç nə əlaqəsi var. Gəlib sizə gedir mi? Hə, gözləm, gəlir, hə. O qardaş bacı ilə heç bilmirəm. Nə deyir bəs aybəniz? Neçə yaşlar var evlatlarınız? Qızım 24, oğlum da 22. Nə deyir? Bilmirəm, o da biz kimdir. Açılmaq istəyir, bilmirəm. Qız bax, buray xəstəxanadadır. Bütün mehtəbat canlıqdır, Amir müəllim. İmkan olarsa, araşdırma eləyərsizsə bütün qonşulardan. Bəli, baxanlar varsa, ay qonşular, xahiş edirəm. Nə tər bilirsiniz, necə tanımsınız, elə də deyil, xahiş edirəm. Pis kimi tanımsınız, pis deyin, yaxşı kimi tanımsınız, yaxşı. Mən həqiqətən də deyirəm, bax mənə, anonimlik də təbii ki qorunur, hər zaman dediyim kimi bu məsələ də var, narahat olmayın. Anonimliyiniz qorunur, amma təbii ki normal açıqlamanızı verin. Allah rəhmət eləsin, bir sujetlərimiz təbii ki olur, verilişin danışa-danışa oldu. Biz qarşı tərəfin də mövqeyini öyrənəcəyik, sayır ki verilişimizdə təbii ki. Amma istənilən halda burada bir ölüm işi var, tamam deyirlər Fərhad bəy öldürüb, aha, nə oldu deyir, ev dolu adamla bir adam Fərhadın onu öldürdüyünü görmədi. Və niyə icazə verdilər? Bəli. Niyə icazə verdilər? Hətta o gördülər ki, bu kişi nəzir 5-6 nəfərin içində 10 yaşından uşaqda olub, az yaş yarımdan uşaqda olub. Bir heylə içəridə adam ola-ola, qadın ola-ola, kişi ola-ola gördü, tutaq ki, bu kişi nəsə buna əl qaldırır da məsələsini deyirəm. Məsələ. Bəs bunlar nə iş gördü? Niyə qoydu ki, 6 dənə mərhumun yanına bıçaq olub? Bir xəstə insan 6 bıçağı yanına gətirib 3-ü ilə istifadə edə bilərmi? O gücə malik deyil bu insan. Bu insan əgər bunu vursaydı, o qaçardı, o evdə qurqulayardı, onun qanı hər yerə yayılardı. Yəni qaça bilərdi də o? Yəni qaça bilərdi, bəli, onun əlindən qaça bilərdi. O güclü, qeyrətli, qoçaq qadın idi. O heç kəsə can verən deyil idi. Bizi yandıran odur, qeyrətli qadın idi, o kişi kimi qadın idi. Amma onu toplasını, bax, belə otuğu yerdə öldürüblər, qrupam o şəkilini öldürüblər, qapını bağlayıb, qonşunun biri qapını döyüb, televizora sütəcən xod veriblər, tərlan xod verib televizora, qapını örtüb, deyib, bu nə səsdir bu evdən gəlib, nə qışqır deyib, kimdə qonşadım? Bilmirik, demirlər. Baxın, belə bir məsələ də var. Bu qardaş dedik, biraz əvvəl geriyə qaydaq ki, qardaşına deyib ki, mən onların böyük bir sirrim bilirəm. Ola bilərmi? Elə o masanın arxasında o söhbət yenidən açılıb. Bu ehtimal varmı sizdə? Bəlkə də bu söhbət açılıb. Yox, bəlkə də bu masanın arxasında bu sirr açılıb. O da dediyiniz kimi qoçaq qadındırsa sözü üzə deyən qadın olub. O cür qadınlar o sözü deyən. Yəni o cür qadınlar heç kimdən çəkinmir, heç ölümdən də qorxmur. Ola bilsin ki, onu deyib və bu ailənin üstündə mübahisə düşüb. Bu söz-söhbətin içində mübahisə düşüb. Ana da deyir, deyib. Deməli, olub belə bir söhbət. Səs gəlib, qonşular deyir ki, qabaqcı evdə səs gəldi, deyir, getdik qapıya, tərlan qapını örtdü ki, televizora xodu verdi, deyir, yaz o səs nədir, o dava nədir, deyir, dedi ki, heç öz uşaqlar var. Yəni mübahisə olub, deyir, ehtimalım düzgündür onda. Aha, mübahisə olub və bu ara qarışıb. Allah rəhmət eləsin, yenidən sizi çağıracaq studiyamıza, bu məsələni yenə də araşdıracaq və inanırıq ki, adiyyəti qurumlar özü də bu məsələ ictimailəşir, bundan hamının xəbəri var. Heç kim istəməz ki, yarımçıq bir cinayət qalsın, düz araşdırma gedir. Sabah bu... O üç adam, o dörd adam niyə bir içəri girməyib ki?
birbirinin yüzüne direnirler. Bir koyun oğurlarında onu saat dökürler. Bir dakika da olsun. Onların birini içeri salmadılar. 48 saat icazə var. Tutulmalıdır. Mehtabat polis eləməlidir bunu. Polis bölməsi tutmalıdır. 48 saatdan sonra prokurorluğa təhvil verilməlidir. Mən bunu vəkillərimin hamısını öyrənmişəm. Bunun heç biri olmadı. Daha çok qonaq kimi. Gedib qabaqlarına çay qoyub uzaq. Bildiklər kimi yazıb çıxıb gedib. Və onu polislər eləməliydi. Aydın olar, vəkilimiz danışacaq. Siz hadisədən nə zaman xəbəriniz oldu konkret öləndən sonra? Konkret deyim. Bax, saat 7-də evindən apardılar, öldürdülər. Saat 7-də apardılar, öldürdülər. Saat 11-ə qalmış qardaşı həkimə, tacirin qızı, tacir onun qızının qaynıdır. Tacir onun qızının qaynıdır, Fərhadır. Tərlanın qudadır. Tərlanın qudadır. Saat 11-ə qalmış tacir rayonuna Nazimə zəng eləyib ki, həkim, Aybənizdən xəbərim var bacının, deyib yox, evdə olar da, deyib yox, Fərhad gildə nəyisə bacın olub, bir ona gidir. 11-ə qalmış, biz getmişik ki, 7-də aparıb öldürülən adamı rayondan, 11-də qardaşı həkimə zəng eləyiblər, rayondan. Bəs bunlar niyə üskoru çağırmır, niyə bunlar polis çağırmır? Həkim deyib ki, biraz tez çözsaydıq, qoymazdıq onları. Gözləyiblər tam öləndən sonra əmin olublar ki, ölüb, ondan sonra qapını orada qaçıb. Həmin evdə yaşayırlar? İndi bilmirəm. Həmin evi açıqdır yoxsa yox? Onu dəqiq bilmirəm. Geç gəlişimiz yox. Mən belə başa düşdüm ki, təxmini bilirsiniz ki, qalmırlar oradan. Belə həmin evdə qalırlarmı? Qalmırlar, amma gedib evi təmizləyiblər. O evi, o cinayət açılmayınca, cinayətkara cəzasını alınmayınca o qapı açılmamalıdır. Amma açıl, niyə ki, mən gedib gəzib hərlanıb görürəm, palqonda paltar zat şərt də var, hamısı yığışılıb, o ev təzdənə təmizlənib, ələ satdığa qoyulub o ev. Yəni, bunun mən bir tərəfi bilirəm ki, vətəndaş məmur söhbəti var burada. Aydın da, biz həmin evdə də olaraq. Davam eləyəcəyik, yenə də deyirik, bu sizinlə sabah da bu mövzunu davam eləyəcəyik, sabah görək ailə hansı açıqlamanı verəcək. Amma istənilən halda ortada bir ölüm işi var. Bu ölüm işində, belə deyək, əli olan hər kəs cəzalanmalıdır. Hər kəs. Ölkəs olsaydı, nəqs olsaydı, deyərdi ki, onu bağışlayardı. Məsələ, maşın vurardı, bilərdi ki, bu xəf səfanı da bir maşın vurdu. Amma sən gəl öz evindən şatışalıyın, yiyə, içə, üç nəfər götür, apar bunu. Orada planlaşdır, qrupa boy şəkilində, bunu cinayətkarlar qrupa boy şəkilində eləyib, öldürüb ki, aradan qaldırıblar. Öz də elçisinə deyib bu sözü, Amil müəllim, elçisinə deyib bir həftə qabaq, elçisinə, Gəncədə olan elçisinə deyib ki, mən bunların elə ağır bir sirrini bilirəm, da neçə günsə bilmirəm. Elçisi yasa gələn o sözü mənim yanımla dedi elçisi. Dedi ki, mənə zəng elədi, mən nə dedim, gəldim ki, yoxdur, anasının yanındadır, bədbaxt elçisinə de, onu xəbər verilib, onun üçün ortadan qaldırdılar. Bizdə də belə şübhələr yararır ki, bu boyda ağır cinayətə qəsdə cinayət ölmür. Bu bombaşlı bir şeydir. Biz bunu Qarabağda görmüşük. Mən bir keçmiş döyüşçü kimi deyirəm. Mən bunu Qarabağda görmüşəm. Belə də məndə ehtimal yararır ki, elə onda o bacı qardaşların hamısı da bilir bu nədir. Prosto dəmirsin. Bəli, ona görə də bu iş batırırız. Çünki hamısına nə deyirik, mən hamısını bir-bir dindirdim, bilmirəm. Mən bir məsələni də qeyd edim, əgər Allahdan qorxurlarsa, belə deyək, onsuz da bu sirri deməlidirlər. Mən yenə də deyirəm, anonimlik qorunur, mənə də deyə bilərsiniz. Mən vicdanıma and olsun, Instagramdan yeri gəlmişkən Amil Xəlil səhifəsinə yazın, nədir bu sirr? Və bu sirrdən gedir söhbət, tam 100% sizə qaranti verirəm ki, heç kimə, niyəsin təbii ki, o araşdırılacaq, amma bu sirr də var, bu sirr də ortaya çıxsın ki, bəlkə o sirr çıxacaq ortaya, ailə deyəcək ki, aa, bu imiş məsələ, deməli, biraz soyaq, biraz rahatlaşaq, məsəl üçün deyirəm, məsəl üçün deyirəm, xayiş edirik tamaşaçılarımızda, qohumlardan kim bilirsə, heç kimə demədən elə mənə yazın, yazın ki, bax, sirr budur, sabah davam eləyəcəyik. Bəli, bu sirri axtarırıq. Aybənizin, o cümlədən bir neçə nəfərin bildiyi sirri. Mən xahiş edirəm, adı çəkilən şəxslərdən bizimlə əlaqə saxlasınlar. Dəfələrlə məndə olan nömrələri yığmağıma baxmayaraq, heç bir nömrəyə zəng çatmır. Çox xahiş edirəm, əsas da adı hallanan Tərlan xanımdan. Zənginizi gözləyirəm, çünki bütün iddialar sizə qarşıdır. Bir daha qeyd edim ki, iddialar Aybənizin ailəsinə məxsusdur.